Biləsuvar rayonunda telekommunikasiya xidmətlərinin əhatə dairəsi genişləndirilir. Nəqliyyat, rabitə və yüksək texnologiyalar Nazirliyi Aztelekom məhdud məsuliyyətli cəmiyyəti COVID-19 pandemiyası dövründə də regionlarda telekommunikasiya xidmətlərinin keyfiyyətinin, dayanıqlığının və əhatə dairəsinin artırılması üzrə layihələrin icrasını davam etdirir. Yolumuz Biləsuvaradır. Bu dəfə rayonun mərkəzində yerləşən yeni binalardakı Qarabağ müharibəsi qaziləri və şəhid ailələri sürətli internetə təmin olunacaq. Artıq Aztelekom məhdud məsuliyyəti cəmiyyətinin əməkdaşları binanın internetə təmin olunması üçün işə başlayıblar. Qarabağ müharibəsi qaziləri və şəhid ailələr üçün tikilən bu yeni bina artıq sürətli internetlə təmin olunur. Artıq fiber optik kabellər çəkilib, son tamamlanma işləri həyata keçirilib və hazırda burada evlərə internetin verilmə prosesi gedir. Əvvəllər internetdən istifadəmiz çox çətin idi. Telefonla və digər formada əlaqə saxlamaq döyüşçü yoldaşlarımızdan çətin idi. Amma hal-hazırda mənzilimə çəkilən internet xətti çox sürətlidir. Və bugün mən oturmuşam, mən görürəm ki, artıq canlı şəkildə yaxın döyüşçü yoldaşlarımla bu sürətli internetin vasitəsilə tam əlaqə saxlaya bilirəm. Tez-tez əlaqələrimizi rahat şəkildə bundan sonra saxlayacağıq. Şəhid yoldaşıyam, 3 uşağım var. İkisi orta məktəbdə oxuyur, biri tələbədir. Uşaqların internetdən çox istifadə edirdilər. İnternetimiz yox idi, sağ olsunlar. Gəldilər, sürətli interneti verdilər. İndi hal-hazırda uşaqlarım internetlə işləyirlər. İnternetlə biliklər toplayacağım və adam kimi qəhrəmanlar haqqında məlumatlar toplayıb dostlarımla bölüşdürəcəm. İnşallah interneti qalıb xəbərini işləyirəm və sevinəcək anama çatdırıram. Son dövrdə Biləsuvarda mərkəz elektron ATS-ində İsmətli, Günəşli, Nəsimi, Əliabad, Xırmandalı, Bağbanlar kənd elektron ATS-ində internet istifadəçilərinin sayının artırılması üçün yeni avadanlıqlar quraşdırılıb. Zəhmətabad kəndində isə yeni elektron ATS quraşdırılıb. Rayon mərkəzinin bir çox yerlərində Heydər Əliyev, Puşkin, Mübariz İbrahimov küçələrində müxtəlif tutumlu zədəli kabellər yenisi ilə əvəz edilərək istifadəyə verilib. Bu isə xidmətlərin keyfiyyətinin daha da artmasına səbəb olub. Hətta bir sıra yararsız dirəklər də yeniləri ilə əvəz olunub. 7 kilometrdən çox abunəçi xətti isə texniki normaya salınıb. Zümrüd İbrahimova, Şamo İsmayılov, ATV Xəbər.